Azərbaycanın Qarabağ İqtisadi Zonasının Rus sülh məramlılarının müvəqqəti məsuliyyət zonasında olan Xankəndi şəhərinin elektrik təchizatı tam kəsilib. Bu barədə erməni mediası məlumat yayıb. Bildirilib ki, dünən 21:00 radələrindən Xankəndidə artıq elektrik enerjisinin verilməsi də dayanıb. Qeyd edək ki, Qarabağ İqtisadi rayonunun ermənilər yerləşdirilən hissəsində qazın verilməsi 8 martdan dayandırılıb. Bunun səbəbi kimi qaz xəttində qəza göstərilir. Qəza Azərbaycan ordusunun nəzarət etdiyi ərazidədir. Hazırda elektrik enerjisindən qızınmaq üçün istifadə edilir ki, buna da elektrik xətləri dözmür və sıradan çıxır. Samuqda piyadanın ölümü ilə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. APA-nın yerli bürosunun məlumatına görə hadisə Qarayırı qəsəbəsində qeydə alınıb. Hərəkətdə olan VAZ 21:011 markalı minik maşını yolu keçmək istəyən 1961-ci il təvəllüdlü Mübariz Məmmədova vurub. Piyada hadisə yerində dünyasını dəyişib. Hadisə yerinə polis əməkdaşları cəlb olunub. Faktla bağlı araşdırma aparılır.